Salam, yenə bizdən demək komandası. Bu səfər kitabları sev rubrikası üzrə bir video ilə qarşınızda. Bəzən fəlsəfi, klasik, tarixi və bu qəbirdən kitabları oxumaq sıxıcı ola bilər. Buna görə də gəlin, bunları kənarlaşdırıb sevgi romanlarına, gənclərə xitab edən daha sadə əsərləri ələ almağa çalışaq. Lakin belə romanların da bir çoxu yaxşı yazılmamış, durğun, klişe, veya bədbəxt sonluqlu olur. Məsələn, John Green kimi bəzi yazarlar sizin göz yaşlarınızdan həzz alır. Biz isə bizdən demək komandası olaraq öz vəzifəmizi yerinə yetirib sizə bir yol, tam 5 xoşbəxt sonluqlu və axıcı əsər məsləhət verəcəyik. Hazırıqsa, gəlin baxlar. Ellen Frenchkiss, Stephanie Perkins, Anna və Fransız öpüşü. İnsanın evi bir mekan değil de, insan olabilir mi? Anna Amerika'da yaşayan ve film tenkisi olmağı arzulayan bir gençdir. Hayatı uzakışında devam ederken, atasının bir dikkati kararla mektedin son ününü Paris'de okumağa gönderdi. Anna yeni hayatına nifret edir, ta ki yeni dost çevresiyle, xüsusilə Edwin Clay ile tanış olanıdır. Sade dilli ve eğlenceli diyalogları sevirsinizsə, sizlik bir kitabdır. 3 kitablı seriyanın başlangıç kitabı olsa da, hər kitabda əsas obrazlar fərqlidir. Seriya daxilində bizim favori kitabımız budur. Lakin digər iki kitab, Lola and the Boy Next Door və Island Happily Ever After də oxuya bilirsiniz. Jenny Han, To All the Boys I Have Loved Before. Daha əvvəl sevdiyim bütün oğlanları. Əlifdallardan bu qədər qorxmağıma ehtiyac yox idi. Çünki hər vida sonsuza qədər davam etmək məcbətində deyildi. Lara Jean xoşu gələn oğlanlara qarşı hisslərini açıqlamaq yerinə onlara sevgi məktubları yazıb, onları bir qutuya yerləşdirib izlətməyi seçən bir qızdır. Ancaq bir gün məktubların adreslərə göndərildiyi məlumdur. Lara Jean isə məktub göndərilən insanlara situasiyanı izah etməlidir. Bu kitab da kitablar seriyasının başlanğıcıdır. Ancaq davam kitabı da Lara Jean'ə bağlıdır. Hətta Netflix platformasında ilk iki kitabın filmi də tapa bilərsiniz. Sarah Chia, The Bungalow, Bungalow. Ümid tükənmiş kimi görünsə də, ikinci şans hər zaman var. Ya yoxdursa. Anne Calloway 70 ildir nə qədər çalışsa da xatirələrini silə bilmir. Və Bora Bora adasından gələn məktubla qapanan yarası yenidən açılır. İkinci Dünya Müharibəsinin ən qısa zamanlarında Anne Bora Bora adalarında olan orduya xidmətçi olaraq qatılır və orada Ezra Green adlı əskərlə qarşılaşır. Xəyallarındakinə bənzər bir həyat yaşayarkən bir cinayət baş verir və hadisələr qaranlıqlaşmaya başlayır. Müharibə tufanı ilə Anne və Ezra fərqli yerlərə sorulur. Bəs Anne günlər sonra gələn bu məktubun izi ilə gidib vicdan əzabını sonlandıra biləcəkmi? Bilirik, izahatımızdan sonra kitabın heç də sadaladığımız kriteriyalara uyğun gəlmədiyini düşünə bilərsiniz. Ancaq əminlik bilirik ki, yayda Bora-Bora adalarının təsviri oxumaqdan daha gözəl çox açıyor olan. Eyni ilə Sarasio kitablarını. Cecilia Ahern, I Love You, Səni Sevirəm. Yalnız və ya deyil, yeriməyə davam etməlisən. İrlandiyalı yazarın bir çox dilə tərcümə edilmiş, 2007-ci ildə çəkilən filmini isə 100 minlərlə izləmiş əsər. Hallu və Jerry gənc yaşla bir-birlərinə sevgi ilə bağlanmışlar. Ancaq Jerry'nin gözlənilməyən ölümü Hallu'nun həyatını alt üst edir. Yenidən ayaqları üzərində dayanmağına kömək edən də Jerry'nin ölümündən öncə ona yazdığı məktublardır. Qeyd edək ki, listimizdə olan bəzi kitabları Azərbaycan dilinə tərcüməsi olmasa da türk, ingilis və rus dillərindəki alternativlərini asanlıqla tapa bilərsiniz. Bu kitabı isə elə ana dilimizdə də oxuma şansınız var. The Book of Fire, Emma Endo. Sarmaşıq kitabı. İnsanların çox seçimi olduqda tez-tez yanlış qərarlar verirlər. Bu kitab digər tövsiyə etdiklərimizdən bir az fərqlənir. Çünki hadisələrin cərəyan etdiyi dünya quruluşu fantaziyanın məhsuludur. Eyni zamanda
iki seriyalı kitabın ilkidir. Burada ise hikayeyi tamamlamak için iki kitabı da okumanızı tavsiye ederim. Keçe Nefsini. Nüvə müharibəsi nəticəsində Amerika Birleşmiş Ştatları böyük ölçüdə yox olmuş, sadəcə kiçik bir qrup insan həyatı qalmışdı. Geriyə qalanları kimi idarə edəcəyi ilə bağlı Larmor və Westfall ailəsi mübarizə aparmış və Larmorlar qalib gəlmişdir. Və 5 il sonra sülh vəziyyəti hər il gerçəkləşən tədbirlə, uduzmuş tərəfin qızları ilə qazanan tərəfin oğlanlarının evləndirilməsi nəticəsində saxlanılır. Bu il Ay və Westfallın sırasıdır. Onun misiyası hökümdarın oğlu ilə evlənib, onu öldürmək və ailəsini yenidən güclərdə etməkdir. Ancaq görünən olur ki, ya Lipskop Larmor güclü oyuncu və yalancıdır, ya da Ivy'nin ailəsini ona dediyi kimi, gəlibsiz, zalim biri deyil. Hekayənin dadına qaçırmamaq üçün bu qədər məlumatın kifayət etdiyini düşünürük və nəzərinizə çatdırırıq ki, ikinci kitabın, yəni The Revelation of Ivy'ndə oxumaq məqləbdir. Bizim təkliflərimiz burada bitir. Ümid edirik ki, videonu bəyəndiniz. Bizə kanala abunə olmaqla, videonu bəyənməklə, bizi bəyənib paylaşmaqla dəstək ola bilərsiniz. Bizdən demək. Növbəti videolarda görüşmək üzrə.